Çox gözəl, Allah razı olsun. Mikrofon səsini verməyə ehtiyac yoxdur, ona ki, səsimiz onsuz da yetərində çıxır. Sadəcə olaraq, bizim generallarımız o qədər mədəni, o qədər səviyyəli generallarımız var ki, məni kimi, patpolkovnik kimi ucadan danışmaq istəmirlər. Onların yerinə qoyun, mən danışaram. İcazə verirsiniz, cənab generallar? Allah sizə ömür versin. Əlbəttə ki, çox, çox sizdən xahiş edirəm. Sıradan, çox xahiş edirəm, diqqətli olun. Sıradan bir insan olaraq qarşılamayın bu insanları. Bu qarşımızda duran insanlar Azərbaycanımızın qaymaqları, gerçək hərbiçiləridir. 92-ci ildə ac, yalın olaraq vətən deyə keşikdə duran şəxslər məhz hal-hazırda sizin qarşımızdadırlar. Qoy alqışlayın bula qardaşlarımızı bizim. Bayaq Elnur qardaşım bir söz dedi ki, Əlişir olan yerdə, yox qardaşım, sən elə bir təqdimat etdin ki, o təqdimatdan sonra sadəcə olaraq danışmaq lazımdır. Sən nə xoşbəxt balasan ki, sənin belə əmilərin var. İnsanın bir əmisi olar, insanın iki əmisi olar, insanın 10 əmisi olar, insanın 100 əmisi olar mı? Olmaz. Bu ancaq hərbiçilər olar. Sənə qurban olaram. Bağlarımızı arzuladığım planımız sənə arzuluyor qardaşım. Bəzən deyirik ki, bizim qanımıza işləyib. Bizim qanımıza nə işləyib? Bəli, bizim qanımıza qeyrət işləyib. Bizim qanımıza kişilik işləyib. Bizim qanımıza vətənpərvərlik işləyib. Bizim Teymurumuz var. Bizim hikmətimiz var. Bizim Poladımız var. Bizim belə başı boyda olan Balaxanımız var. Hansı ki ürək başı boydadır. Balaxanı alqışlayaq, qardaşlar. Balaxan bizim kursumuzun nümunəsidir. Cömərtliyinlə, qardaşlığınla, belə hər bir insanın yanında olmağından bizə nümunə göstərir. Balaxan, qardaşım, necə ki sən hər birimizin yanımızda oldun, biz də sənin yanındayıq. Sənin balavın yanındayıq. Balamızı arzu etdiyimiz gözəl, gözəl sözlərlə sən yanındayıq, qardaşım. İsmailanın gözəl təbiətindən, gözəl insanlarından sizə salam gətirmişəm. Xayş edirəm İsmailımızı və ümumilikdə Azərbaycanımızı, şanlı ordumuzu alqışlayaq, qardaşlar. Allah şanlı ordumuza zəfər qismət eləsin. Allah şanlı ordumuzu qorusun. Ali baş komandamız başda olmaqla bütün Azərbaycan xalqını qorusun. Yaşasın Azərbaycan, yaşasın Türk dünyası.